Türkiye Melikova hazırda karşınızda çıkış edecek. Karşılayın. Thank you.
gel eyle imtihan. Her afeten yatmaram sabaha kimi, hayalin zülfüne bağlı gidipti bu cana, ölürem, ölürem. Baharla lesiten
baharlar əsətək bağrım oldu qan ölürəm ay dadı beyim Vətəndən ayrı düşüb indi la məkan ürək Əman, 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 Thank you.
kadın kudafe olup da endişem olup da endişem nalap fakan ölürem karakiden tükenip ta kutakatim billah keder büküp belimi eyle keman ölürem lütfara giden aman ey lütfara giden tükenip ta kutakatim billah Vüsale yetmez eli, vüsale yetmez eli, zoruna taban ürün. Aman ayda güzel sene. Musiqili gecəmiz davam edir. Türkay Məlikovanın ifasını dinlədik, əziz muğamsevərlər. Və indi biz münsiflər heyətinin fikrini öyrənmək istərdik. Buyurun, Səkinə xanım, ifa haqqında fikirlərinizi söyləyərdiniz. Türkan qızımız bu günləri çıxışı, Ümumiyyətlə, bugün, keçən dəfə, son bir-iki həftələrdə fərqli olaraq, yəni müsabiqənin ilk vaxtlarında daha, belə deyək, parlaq idi, daha hazırlıqlı olurdu. Bilmirəm, niyə Türkan son həftələrdə biraz belə... Məsuliyyətsiz yanaşır, mən belə deyək də. Xaric seygah, seygah, seygah deyəndə mən deyirəm hər zaman ki, seygah oxumaq, baxmayaraq ki, seygah muğamı çox sevilir. Hər kəs elə fikirləşir ki, seygahı oxuya bilər, amma yox, seygah oxumaq çox çətindir. Natəvan xanımın ən gözəl qəzəlini başladım. Ən gözəl qəzəl idi. Və bu, elə belə deyil ki, bu qəzəl bizim səhnəmizdə gedən Leyli və Məcnun operasında baxmayaraq iki dahinin yaratdığı Üzeyir bəyin, Füzulinin yaratdığı operada, amma məhz ölüm səhnəsində həmin bu qəzəl istifadə olunur. Canım mənim, Türkan, mən səni çox istəyirəm.
sən doğrudan da görkəmin, mədəniyyətin çox gözəldir. Yəni, mən səni yaxşı görmək istəyirəm. Burada bu qəzəlin öz sözlərindən də görsə necə, ölürəm. Burada yanğı, nisgil, daha bunu da sən bu sözlə öz səsinin hərarətini, o səsinin yanğısını birləşdirməliydin ki, bunlar vəhdət təşkil eləsin. O sözün təsiri ilə o səsində də bir yanğılıq olsun. Oxudum, demək olmaz ki belə, yəni belə deyək də, öhdəsindən gəlmək istədin. Amma daha qəşəng oxuya bilərdin bunu. Seyyahdır da bu. Həm də xaric seyyahın elə hissələrin götürmüsən, yenə də biz səni burada eşitmədik. Nə zaman səni eşidəcəyik? Türkan, mən səni eşitmək istəyirəm. Sənin zilləri eşitmək istəyirəm. Muğamların zil kadensiyalarını istəyirəm. O şöbələri oxuyasan. Mən səni həmin o şöbələrdə istəyirəm səsini eşidim. Yəni, təsnifi də oxudum. Bu təsnifə ayaq elədi, nəyə axırda? Xaric seyyah oradan başlayırdı bu. Sən o zildə kağızı bir seyyah eləsəydin, bəs eləyəcəkdi. Qorxursan. Həmşəki kimi qorxursan da. Bilmirəm nədən. Yəni, artıq, yenə də deyirəm, əvvəl belə deyildi, sən çox cesarətliydin, çox yaxşıydı. Bu, mən səni elə görmək istəyirəm. Ona görə bugün mən sənə 9 bal verəcəm. Yaxşı hazırlaş. Təşəkkür edirik Səkinə xanım. Beləliklə, Səkinə xanım Türkiyənin ifasını 9 balla qiymətləndirdi. Xahiş edərdik, Ağıxan müəllim, bəlkə siz də fikrinizi bildirərdiniz ifa haqqında. Bu günləri, qızım, biz Qarabağ torpağımdır. Özdə Qarabağın gözəl bir güşəsində. Qarabağın torpağında seyyah oxumamaq günahdır. Burada gələn seyyahı el oxuyasan ki, əsl seyyah olsun. Düzdür, razılaşırsan mənə. Mən bir, yəni, əhvalat istəyirəm, danışım, əgər İcazı ver, söz nadir mənim. Mən hər dəfə bir məzəli əhvalat danışmasam, mən deyilə bilmirəm. Mənim bir əmim vardı, 95 yaşında rəhmətə getdi. Çox gözəl səsi vardı. Arif mənim onu yaxşı tanıyırdı, Eylül əmim. 85 yaşında mənim qardaşımın toyundan bir daha Mirzə Hüseyin seyyah oxudu. Onda olsa Allaha, hamısı mənə tən qaldı. O mənim üçün bir gün bir söhbət elədi. Dedi ki, ad vermirəm, o mənə adını. Hansısa bir vilayətdən gəlirlər Azərbaycana, bir nəfər gəlir, halən nə olur? Seyyah öyrənməyə, deyirlər ki, biz Azərbaycan seyyahın ana vətənini. Soraq gəlir çıxır Qarabağ torpağına. Deyirəm, bəli, seyyahın anası buradadır. Bir nəfərə deyir ki, mən bu məqsədlə gəlmişəm, amma bilmirəm hara gedim. Məni həmin adam öz evinə qonaq aparır. Bu gecəni həmin adam gündə qonaq qalır. Səhər durur, bu da oxuyan da görür ki, buna gözəl hörmət olub, çayını, çörəyini, yatmağını. Nəsə həvəslənir, yavaş-yavaş başlayır seyyahı zümzüm əlməyə. Deməli, seyyahın anası bu evdəymiş. Qonşu otaqdan görür uşağın sesi gəlir, körpə uşaq ağlayır. Körpə uşaq ağlayır, anası uşağa deyir ki, kes sesimi, ağlama, bu cür ağlamaq olmaz. Sənin qolunu qıçını sındırıram, necə bizim qonağımız seyyahın qolunu qıçını sındırır. Bunu mənim üçün...
And olsun Allah'a mənim üçün əmin danışıb. Mən o adamın da kim olub, andını çəkmirəm. İndi qızarım, mən xayiş edirəm. Səngahı elə oxuyun ki, səngahı oxşasın. Öyrənin, gözəl seçim var, gözəl səhnənə yaraşıqlı vidon var. Əsən səhnəyə yaraşırsan. Amma öyrənin, əziyyət çəkin. Bu sənət əziyyət istəyir, sən məni əziyyətlə qazanmalısan. Maşallah, gəlirsiniz 2 ayın, 3 ayın içində tanınırsınız. Allah bizim Mehriban xanıma can sağlığı versin. Ki bu cür bizim üçün şərait yaranıb. Gənclər 2 aya, 3 aya tanınırlar. Vallahi billahi biz, bəlkə nə bilim mi, 20 ilə, 25 ilə, 30 ilə əzab əziyyətlə gəlmişik, bu sənətdə öz sözümüzü deyə bilmişik. Mənim artıq 40, necə deyərlər, 42 yaşım vardı, mən əməkdar adıyaldım. 48 yaşında xalq arasıyaldım. Amma indi maşallah 20-25, 30 yaşını çatmamış əməkdar arasıyaldım. Bu nə deməkdir? Bu o deməkdir ki, bizim vətənimiz, bizim dövlətimiz sənətkara böyük hörmət edir. Heç bir ölkədə sənətkara belə hörmət yoxdur. Biz ölkələri gecirik. Sənətkara hörmət bizim vətəndir. Bizim dövlətimiz sağ olsun buna görə. Mehriban xanım sağ olsun buna görə. Bizim nə artı imkan var, öyrənin. Sonra gec olar. Mən də laylaf aşağı qiymət vermirəmsə, mən də 9 verəm. Təşəkkür edirik. Ağaxan müəllim 9 balla qiymətləndirdi Türkiyənin ifasını. Arif müəllim, istərdik sizin fikrinizi öyrənək. Buyurun. Hər nə vardı, deyildi. Mən də 9 verəcəm, bağışam sənə. Təşəkkür edirik. Arif müəllim 9 balla qiymətləndirdi. Buyurun, Ramiz müəllim, söz sizdədir. Türkay, sən ifa elədiyin xaric seyyah muğamı tək xanəndələr üçün deyil, nümunə. Həm də instrumental ifaçılar üçün də çox nümunəvi və çox çətin samballı bir seyyah. Bax, nə qədər ki seyyahlar var, nə qədər ki seyyahlar var, onların içərisində ən çətini xaric seyyahdır. Ən samballı yeri zil seyyahdır. Amma sən mayəsin elədin, şəhsi fars elədin, isar müxalif elədin, gəldin, təsnif elədin, sonra zil seyyah eləyəndə dəydin, getdin. Axı, nəyə görə belə sən yarımçıq eləyirsən? Ağam əlim düz dedi, qol qanadın sındırmaq oldu. Qol qanadın, instrumental, bax, çalmaqlar sahib də, Toğrul da və bütün o ifaçılar burada. Onlar əgər xaric seyyahı ifa eləməsəydilər, lüt olacaqdı, boş olacaqdı bu. Bizə yaraşmaz seyyahın tək, Ağaxan müəllim, tək Qarabağda öyləyə seyyah. Seyyah Azərbaycana, Qarabağa, bütün şərqə örkək göstərilən böyük bir hünər sənəti olan bir seyyahdır. Və əlal xüsusda Qarabağ. Ritmin yaxşıdır. O nağara çalan orada qəşəng. Gözəl ritmi verirdi. Sən də onunla bir yerdə həm ahəng edin. Yaxşı verirdin hər ritmləri. Amma o qədər ağır çaldın ki, hissələri. Mən baxdım ki, sən bu minvalla deyəsən, heç seyyah oxumayacaqsan. Elə də elədin. Sən bir ağızla, hərəsini iki ağızla o hissələri eləməlidin, gəlib oturmalıydın zil seyyahda.
onunla da tutuzdurmalıydın. Onunla da tarihdə gənclik bir vaxtında sən xaric seygahın gözəl bir ifasını göstərərdin. Bax, bu da əsas məsələ. Bildiyiz, xaric seygah çox çətin muğamdır. Əl-əl xüsusda tarçalanlar üçün. Mən xanəndələrdə də bilirəm, hünər tələb eləyir. Amma xaric seygahda elə ifaçılar olub və bugün də var. Elə xaric seygahlar var ki, istəyirəm ki, onlardan olasan elə ifa eləyə biləsən. Yenə deyirəm, bax, elə ki, qiymətin aşağı düşməsin. 9. Təşəkkür edirik. Ramiz müəllim 9 balla qiymətləndirdi. Sərdar müəllim, buyurun, söz sizdədir. Doğrudan da Türkiyə nədənsə sən axır həftələr əvvəlki çıxışlarından fərqli oxuyuruz. Hətta müəllimin də, Mənsum müəllim də bunu qeyd edirdi. Bugün isə artıq bu özünü daha çox biruzə verdi. Elə bil yarım səslə oxudun seygahdan. Elə bil öz səsvi gizlədirdin, öz ifavı gizlədirdin. Elə bil nəyindənsə çəkinirdin, qorxun. O yarım səslə oxuyanda, çəkingənliklə oxuyanda əlbəttə ki, muğamdan heç bir bədii təsir biz anlamırıq. Onun artıq biz, necə deyim, xırdalıqlarını heç varmırıq. Çünki bütövlükdə artıq biz o hissiyatı yaşamırıq. Onu sən bizə bəxş eləməyəndən sonra biz sənə hansı böyük qiymətdən danışa bilərik. Bugün hələ sənə verilən qiymətlər doğrudan da sənə haradasa keçmiş ifalarını nəzərə alınaraq verilir. Sən ciddi özünə qarşı bir, necə deyim, hesabat ver ki, sən niyə belə edirsən? Sənin imkanların, yəni istedadın da var, səsin də filan da var, ancaq sən bunları göstər. Yəni bugünkü seygahın mən də bir şey hiss etmədim, heç bir zövq almadım. Çox xırdalamaq istəmirəm, 9. Təşəkkür edirik Sərdar müəllim. Nadir müəllim, buyurun. Bayaqları Mir Yusifdə də, indi bizim Türkiyədə də bunlar əvvəllər yaxşı oxuyurdular. Artıq ikinci aya, üçüncü aya keçirik. Arxayınçilik bir şeydir. O durğunluqdur. Heç kəs durğunluğunda heç nə udmur. Bir də sahib müəllim, mən çox xahiş edirəm. Bəlkə də həmkarlarım, əgər mən düz demirəmsə, mənə düzəliş eləsinlər. Rəngdən sonra qoy xanəndə özü başlasın. Biz onları tənbəl örgədirik. Sən pərdəni tutursan, sonra onlar oxuyurlar. Niyə? Halında ki, onlar başlamalıdırlar. Çox xahiş edirəm. Biz onları tənbəl örgədirik. Sonra da belə olacaq. Xanəndə artıq ikinci aydan çoxdur. Bu adam pərdəni özü tutmalıdır. Sərbəst tutmalıdır. Türkiyə, geriləmə, qızım. Bax, bundan qabaq çox gözəl nəticələr idi. Hətta sən oxuyanda müzakirəsiz biz sənə 10 vermişik. Mən gözləyirəm ki, gələn həftə müzakirəsiz biz sənə 10 verək. Mənim qiymətim bugünə 9. Təşəkkür edirik, Nadir müəllim. Ümumilikdə Türkiyə 54 bal qazandı. Növbəti dinləmə.